Salam, xoş gördük, dəyərli izləyicilər. Bəli, görürsünüz ki, bazardayam, avtomobil bazarında, Badamdarda və görürsünüz ki, fonda demək olar ki, avtomobil yoxdur. Bu da anlaşılandır. Məlum məsələdir, çünki bir neçə gündür yağışlar yağırdı. Dünən axşam, yəni gecəyə qədər intensiv yağan yağış təbii ki, birbaşa həm də avtomobil bazarına təsir göstərdi. Ona görə də bazara maşın çıxaran demək olar ki, yoxdur. Fikir verin, mən çəkilim bir dənə baxın bazarın vəziyyətinə. Bazarda demək olar ki, avtomobil yoxdur. Mən bu danışıqdan sonra ümumi bazarın görüntüsünü də göstərəcəm sizə. Fikir verəcəksiniz ki, həqiqətən də bu bazar, maşın bazarına demək olar ki, avtomobil çıxarılmayıb. 5-10 maşın var ki, müəyyən istiqamətlərdə və həmin avtomobillərlə də bağlı alqı-satqı varmı, yoxmu, onu öyrənmək üçün düşəcəyik bazarın daxilinə. Həm də bugünkü bazarın faktiki olaraq yağışın təsirindən bu vəziyyətə düşən bazardakı qiymətlərin də nə yerdə olmağını yaxından öyrənib, maraqlanıb və sizlərdən gələn o maşınların qiymətlərini də öyrənib sizə təqdim edəcəyik. Bizi izləmədə qalın. Getdik bazarın daxilinə. Bəli, dəyərli izləyicilər, fikir verirsiniz, bazarı mən sizə göstərirəm. Baxın, demək olar ki, avtomobil çıxarılmayıbdır. Özünüz kadrdan müşahidə edə bilirsiniz rahat şəkildə. Bir balaca bu istiqamətlərdə, giriş hissələrdə avtomobilləri biz görürük, amma ümumi bazarın vəziyyəti bax belədir. Boşluqdur, anlaşılandır, çünki yağış imkan vermədi ki, uzaqdan gələnlər də bu bazara maşınına çıxarıb sata bilsin və yaxud bazardakı alqı-satqı normal şəkildə davam eləsin. Bəli, bazarın vəziyyətini görürsünüz. İndi düşürük qiymətləri öyrənməyə, sizlə qiymətləri tanış eləməyə və bir də bu bazarda, bugünkü bazarda, bu vəziyyətdə olan bazardakı alqı-satqının vəziyyətini yaxından izləməyə. Dayı silib təmizləyir, amma təəssüf ki, alqı-satqı mən müşahidə edə bilmirəm. İndi dayı ilə vəziyyəti soruşacağım ki, bu bazar necədir, nə vaxtdan gətiribsə, saat neçədən buradadır və avtomobilin qiyməti nədir? Ümumi avtomobilin vəziyyətini sizə təqdim edirəm. Baxın, görək dayı bu avtomobili neçəyə deyir? K3. Deməli, dayı deyir ki, 2017-ci ildir, istehsalı, Koreyadan gətirilibdir. Avtomobil, belə deyək də, yaxşı vəziyyətdədir. Sürüşü, yürüşü azdır, full komplektasiya deməyək, orta komplektasiyadır. Çünki oturacaqların dəri olduğunu biz görürük. Böyük monitoru yoxdur. Start-stop yoxdur avtomobildə. Müəyyən funksiyalar var. Bu da onun tam sadə yox, orta komplektasiya olduğunu göstərir. Avtomobilin yürüşü 70.000 kilometrdir. Yaxşı yürüşdədir. Qəzası falan olub da avtomobilin, yoxsa yox? Heç bir qəzası olmayıb. K3-dür gördüyünüz kimi. Avtomobilin qiyməti neçə dediniz dayı? 22.500-ə deyir dayı. Neçə motoruydu? 1.6 benzin mühərrikdir. 22.500-ə deyir. Yəqin ki, alan olsa, ciddi alıcı olsa dayı bunu, bu avtomobili yəqin ki 22.000-ə verər. K3 Koreya 2017-ci il 22.500 manata. Deməli, bir müddət öncə, hansı ki 1-2 il öncə Bakıda taksi bazarında Toyota Priuslar 20 kuzalar, 30 kuzalar görürdüksə, artıq taksi bazarında BYD-lərlə yanaşı Toyota Agualar, yəni bu qarşımızdakı bu gövdədə olan maşınlar da var. Əsasən də Dubaydan gəlir bu avtomobillər. Xüsusi olaraq da sükanları, yəni sağdan sola keçmə olur. Priçetka deyirlər bu avtomobillərə. Qiyməti nədir? Hibrid mühərriklə təchiz olunubdur. Bildiyiniz kimi bu avtomobili əksəriyyətimiz tanıyırıq. Qardaş, neçə deyirsiniz? 17.500-ə deyir. Neçənci ildir? 2020-ci ildir. 17.500-ə deyir qardaş bu avtomobili. Deyir, təcili satdığıma görə, dediyinə görə ucuz verir. Avtomobilin interyerini sizə təqdim edirəm. Xüsusi bir şərhə ehtiyac yoxdur interyerində. Dediyim kimi, avtomobillerin sükanı sağdan sola keçmədi ilə bunu görürsünüz, sürətlər qutusunun yazılarından da görmək olur. Çünki o yazılar, bu drive'dır və s. bunlar bu tərəfdə olur, amma priçetkalarda görürsünüz, sükanın o tərəfdə olduğuna görə o tərəfdə qalıbdır. Belə avtomobil parça salondur. Yürüşü nə qədərdir qardaş? 63.000 kilometr yürüşü var avtomobilin. Neçə mühərrik olur bunlar? Hibriddir, bilirəm, daxil yanmadır. 1.5 hibrid mühərrikdir. Qəzası və s. olub, yoxsa yox? Qardaş deyir ki, rəng dəyməyib kənardan. Ən son fikriniz neçə olacaq? 17.000-dən aşağı olacaq, yoxsa yox? 17.000-dən aşağı olmayacaq, qardaş deyir. Bəli, avtomobilin vəziyyətini görürsünüz. Qardaş deyir ki, 17.000-dən aşağı verməyəcəm. Toyota Agua hibrid 1.5 mühərrik. Bəli, dəyərli izləyicilər, bazarda 5-6 maşın var. Həmin o maşınların da qiymətlərini maksimum dərəcədə öyrənib sizə təqdim eləməyə çalışıram. Baxaq görək kim nəyi neçəyə satır.
mümkün qədər avtomobillərə yaxınlaşmağa çalışacağım. 2 avtomobili soruşdum. İndi davam edirəm digər maşınların qiymətlərini soruşmağa. Kia Sorento, yəni Koreya bazarından gəlibdir. 2016-cı ildir. Avtomobil orta komplektasiyadır. Tam full komplektasiya deyil. İndi göstərirəm vizual olaraq görünüşünü sizə. 2016-cı ildir dediyim kimi. İnteryerini də sizə təqdim edəcəm. Baxırıq 7 yerlikdir dahi deyir. Yəni ki, zavod istehsalı 7 yer nəzərdə tutub bu avtomobili. Açarsız daxil olması var. Müşahidə edirsiniz. Yəni açacağım interyerini təqdim edəcəm sizə. Oturacaqların elektron şəkildə idarə olunmasını görürük. Böyük monitor, Android monitor özləri qoyublar sonradan. Avtomobil tam sadə deməzdim, orta komplektasiyadır. Daha neçə deyirsiniz? 177 min yürüşdədir. Koreyadan gətiribdir dahi deyir. Və avtomobilin qiyməti öz maşınıdır. 34 min manat da avtomobilin qiymətidir. Hyundai Elantranı görürsünüz. Amerika bazarı üçün nəzərdə tutulan avtomobildən gedir söhbət. Sedandır, ümumi görünüşü yaxşı vəziyyətdədir. Kosmetikaya hər hansı bir ehtiyacı mən kənardan baxanda da görmək olmur. Liku var, açarsız daxil olma var. Limiteddir avtomobil. Deyərdim, amma tam limited deyil. Yəni ki, orta komplektasiyadır. Avtomobilin interyerini sizə təqdim edirəm. Arxa yerləri də səliqə səhmanını sizə göstərirəm. Avtomobil təmiz maşındır. Yəni Elantra Amerika bazarı üçün. Qardaş, 2 mühərrikdir də bunlar, ha? 2 mühərrikdir və neçə deyirsiniz? 23,5. 23.500 manata bu Elantranın qiymətini, start qiymətini dedi qardaş. 23.500 manata. Yəqin ki, alan olsa 500 manatı da oradan qırmaq olar. Maraqlıdır. 23.500 manata 108 min mildə yürüyüşü var bu avtomobilin. 23.500 manata məncə bir balaca bahadır. Yenə də cəmaatın maşınına qiymət demək istəmirəm. Sadəcə olaraq bazarın yəqin ki, vəziyyətinə görə bu qiyməti deyir qardaş. Belə. Daha bir Amerika bazarı üçün nəzərdə tutulan Hyundai Elantranı göstərirəm sizə. Ağ rəngdədir. Bu avtomobilin də qiyməti 23 mindir. Aşağı yuxarı demək olar ki, eyni komplektasiyadır bir qədər öncə çəkdiyim avtomobildən, amma daha dəqiq göstərəcəm sizə. Açarsız daxil olması var və s. İnteryerini göstərəcəm ki, görün bu tam limiteddirmi yoxsa yox. Bu da orta komplektasiyadır, premium deyək. Fikir verirsiniz, start stopu var, böyük monitoru var, amma lükü də var, amma oturacaqlar parçadır. Bu da bunun orta komplektasiya olduğunu deməyə əsas verir. Avtomobilin yürüyüşü nə qədərdir qardaş? 121 min mildir də yürüyüşü var. 23 min manat da qiyməti var qardaş deyir. Baxın, açarsız daxil olmağını göstərdim sizə. Biraz öncəki də eyni idi. Amma maraqlıdır ki, bu avtomobildə fikir verirsiniz, oturacaqlar elektron formada idarə olunur. Oturacaqların özü parça salonu olsa da, amma tam full komplektasiya olduğu kimidir. Premium salon demək olar bu avtomobilə. 23 min manat avtomobilin start qiymətidir. Bu gövdədə olan, bu banda olan Toyota Prado'ları çox göstərmişəm sizə. Bu bazarda biri qarşıma çıxdı, onu çəkmək istəyirəm sizə. 2012-ci ilində 2.7 mühərrikdir. 2.7 mühərrikdir Toyota Prado. Qiymətini də sizə qiymətini və digər xüsusiyyətlərindən danışacağım. Əlavə olaraq mən indi əvvəlcə avtomobilin vizual görünüşünü sizə təqdim edirəm. Baxaq görək avtomobildə nə var, nə yox. Onu dedim ki, 2.7 mühərrikdir. İndi avtomobilin interyerini sizə göstərəcəm. İnteryeri ilə tanış olaq. Gəlin. Avtomobilin interyeri, bəli, Android monitor qoyublar avtomobilə. Çox qəşəng buranı tutub görürsünüz. Zavodskoy öz, yəni ki, çərçivəsi ilə yerləşdiriblər. Ona görə də maraqlı görünüşdədir. Start stopu var avtomobilin. Oturacaqlar dəridir. Görürsünüz. Yürüyüşü nə qədər olduğunu qardaşdan soruşacağım. Açar yoxdur deyə onu təqdim edə bilmirəm. Cəmaatın maşınını işə salmaq istəmirəm. Ümumi gövdəni və salonu sizə təqdim edirəm. İndi soruşacağım, görəm qardaş. Qardaş, nə qədər yürüyüşü var? 176 min yürüyüşü var. Servisli avtomobil. Servisli. Neçə deyirsiniz? Çəkmişəm içini. Neçə deyirsiniz? 37 min manat start qiymətidir dəyərli izləyicilər. Servisli avtomobil. İnteryerini digər tərəfdən göstərmişdim. Buradan da göstərirəm ki, verirsiniz. Lükünə qədər avtomobildə hər şey var. 2.7 mühərrik Toyota Prado 2012-ci ildir. Avtomobil yaxşı vəziyyətdədir. Servisli.
səliqəli avtomobildir. 37 min manatda qiyməti var. Deməli 2 titanium Ford Fusion var. Avtomobilin start qiyməti 23.500-dür. Maraqlıdır. 2 mühərrik titanium və 23.500. Belə qiymətini deyirəm sizə. Mühərrikin dedim. Görürsünüz, böyük monitordur, tam full komplektasiyadır. Joysticklə idarə olunmaz. Sürətlər qutusunun baş tərəfini görürsünüz. Lip-stoplarına qədər avtomobildə var deyəcəm. Bu lip-stopdur yoxsa yox? Lip-stopdur. Avtomobilin yürüyüşü nə qədərdir? Buradan görə bilmirəm. 178 min kilometrdir. 23 min manat. 23 min manatda avtomobilin qiymətidir. Görürsünüz, avtomobil 2 titaniumdur. 173 min kilometrdə yürüyüşü var. Bəli. Ford Fusion 23 min manat. Belə. Bu gövdədə, bu sonatalardan çox xoşum gəlir. Həqiqətən də çox bazarda populyarlıq qısa müddətdə qazandı. Demək olar ki, optimalarla eyni gövdəyə oxşur, amma mən şəxsən özüm fikrimdən, mənim fikrimi soruşsaz, mən bunları daha üstün bilirəm. Optimalardan daha yaxşı. Mən alsam, məsəl üçün, Optima ilə bunun qarşısına seçimdə qalsam, bu sonataları alaram. Avtomobil Koreya bazarı üçün nəzərdə tutulub. Nə qədər yürüyüş edib, qardaş? Nə qədər yürüyüş? 140 min kilometr yürüyüşü var. Mühərriki nə idi? 2 sadə mühərrikdir. Avtomobil tam full komplektasiyadır. Koreyadan gəlibdir, səhv eləmirəmsə. Koreya maşınıdır. Bəli, avtomobilin panoramik damını görürsünüz, lüku görürsünüz. Açarsız daxil olması var. Disk təkər əla vəziyyətdədir. Mən indi interyerini göstərəcəm sizə. Hələ ki, gövdəni kənardan sizə göstərirəm. Start qiyməti nə qədər idi, qardaş? 27.500 manat start qiymətidir. Avtomobil həqiqətən də, qardaşlar, gəmidir də, yəni fikir verirsiniz, oturacaqların idarə olunmasıdır. Elektron şəkildə, bəli, tam full komplektasiyadır deyək. Start stopdur, böyük monitordur. Avtomobildə panoramik damdır. Oturacaqlarının dərisi çox yaxşı vəziyyətdədir. Yəni ki, mövcud kilometrajına baxmayaraq avtomobil səliqəli idarə olunubdur. Bəli, oturacaqları və arxa oturacaqların da vəziyyətini sizə təqdim edirəm. Ən son fikrinizi neçə deyirsiniz, qardaş? Neçə verəcəksiniz? Yəni, real alıcı olsa 27 min manata, qardaş deyək ki, real alıcı olsa 27 min manata həmin alıcı ilə razılaşmaq olar. Belə, Hyundai Sonata Koreya bazarı üçün ili nə idi? 2015-ci ildə ilidir. Belə. Maraqlı bir avtomobil var qarşımızda. Chevrolet Captiva'dır. Avtomobil neçənci ildir, servisli, Amerikadan gəlibmi və s. digər suallara sahibindən cavabı almaq istəyirəm. Buyur, qardaş, servis yoxsa yox? 2014-cü ildir, servisli maşın, Vesklaskadır. 167 min orijinal probekdir, qardaş. Çox gözəl maşındır. Qiyməti də 19.500 manatdır. Mühərrik nədir bunlarda? 2.4 mühərrikdir, qardaş. 2.4 turbodur yoxsa sadə? 2.4 sadə. Sadə mühərrikdir, 2.4. 7 yerdir maşında. Avtomobil, dəyərli izləyicilər, crossoverdir, yəni SUV deyil. Gövdə olaraq SUV-a bənzəsə də crossoverdir. Görüntüsü çox əladır. Səliqəli avtomobildir. Qəşəng, maraqlı da bir rəngi var. Həqiqətən də çox yaxşı interyeri var. Göstərəm sizə. Bəli. Tam full komplektasiya deməzdim, orta komplektasiyadır. Çünki oturacaqların elektron idarə olunması, start-stop və s. mən görmədim, ona görə deyirəm. Düzdür, lüku var, oturacaqlar dəridir, monitor böyükdür. 7 yerlik açarsız daxil olması var. Arxa tərəfdən də arxa oturacaqlarını göstərirəm sizə. Avtomobilin start qiyməti neçə dediniz, qardaş? 19.500 manat. 19.500 manat bu avtomobil üçün həqiqətən də ideal qiymətdir və etmək istəyirəm ki, ili nə idi daha dediniz? 2014 qardaş. 2014-cü ildə servisdə də qulluq olunub. Həqiqətən də maraqlıdır. Yəni, əla da rəngi var, qəşək də görmüşüm. 167 min də orijinal probekdir, qardaş. Önsə, qardaş özü deyir hər şeyi. Bəli, maraqlıdır, qiymətdən maraqlıdır, ili də və avtomobilin özü və modeli çox maraqlıdır. Maşının heç bir detalında da kraska yoxdur inşallah. Bəli. ...2009-cu ildə Polo Full Santa Fe var qarşımızda, crossoverdir. Avtomobilin kilometrajı nə qədərdir? 222 min kilometr yürüyüşü, orijinal yürüyüşü var. Koreyadır yoxsa servisdir? Koreya bazarı üçün nəzərdə tutulub. Avtomobildə dəyən yer falan və s.
Qardaş deyir ki, qəzası olmayıb və rəngləyməyib kənardan. Qiyməti ən son neçədir? 22.000 deyir start qiyməti. Gəzməyə davam edirəm. Boşluğu görürsünüz. Bazarda demək olar ki, maşın yox səviyyəsindədir. Çox az avtomobil çıxarılıbdır bugün bazara. Yenə də məlum məsələdir, dünənki hava və bir neçə gün davam edən yağışlar, yəni ki, bu bazardan bunu gözləmək olardı. Eləcə də vəziyyət bax belə oldu, gözlənildiyi kimi. Bir dənə də Toyota Prado var, onu da soruşacağım. Görüm onun qiyməti neçədir, yaxınlaşırıq. İndi soruşaq görək, ili nədir, qiyməti nədir, bu Pradoları bugünkü bazarda mən çox gördüm. Yenə də soruşmaq istəyirəm həmin Pradonun qiymətini. Deməli, avtomobil Toyota Prado 2014-cü ildir və servisdir, 2.7 mühərrikdir. 44.000 manata dedi qardaş, start qiyməti 44.000 manatdır. Avtomobilin vizual görünüşünü sizə təqdim edirəm. Daha sonra yenə də interyeri ilə sizi tanış edəcəm. Maraqlı görünüşdədir, maraqlı vəziyyətdə. Çünki niyə maraqlı deyirəm? Çox səliqəlidir avtomobil. Servis olduğuna görə də xüsusi onu qeyd etmək istəyirəm. Çünki əksəriyyət servis avtomobillərə üstünlük verir. Görürsünüz interyerini, səliqəlidir. Oturacaqların elektron idarə olunmasıdır. Avtomobildə lük var, dəri oturacaqlar. Baxın, yaxşı vəziyyətdədir, didilməyib, cırılmayıb. Avtomobil yaxşı sürülübdür. Nə qədər yürüyüşü var qardaş? 181.000 kilometr yürüyüşdədir. Yəni 180.000 sürülsə də avtomobil səliqəli idarə olunubdur. Görün, fikir verin, oturacaqların idarə olunmasıdır. Avtomobilin interyeri çox yaxşıdır, səliqəlidir. Baxın, elə buradan yeri gəlmişəm, baxmaq istəyirəm. Düzdür, görmədim, amma yenə də qardaş deyir ki, 181.000 yürüyüşdədir. Belə. Toyota Prado 2014-cü il servis. Deyir, əli döymüş arvadı it də tutdu bir tərəfdən. Bir ratarar sözü var. Yağış imkan vermirdi bazara. Duman da gəldi bir tərəfdən. İndi duman yavaş-yavaş göz görmür. 5-6 maşın var, onda da onları da duman da görmək olmur. Yaxınlaşaq görək digər tərəflərdə nə maşın görürük və nəyi çəkə bilərik, sizə nəyi təqdim edə bilərik. Çünki bazarda avtomobil sayı çox məhduddur. Çox az sayda avtomobil var. Maraqlanırıq bir-bir maraqlı olan avtomobillərə yaxınlaşan dəyərli izləyicilər. Qarşımızda unikal bir avtomobil var. Mercedes 600. Yəni ki, hər kəsin tanıdığı dildə danışıram. Avtomobil gəmidir də, yəni qardaşlar, 93-cü ilin 600-unu sizə göstərirəm. Söhbət 93-cü ilin 600-undan gedir. 3.5 mühərrikdir. Avtomobilin vizual görünüşünü təqdim edirəm. Baxın, gövdənin genişliyinə, vanın böyüklüyünə fikir verirsiniz. Qardaşlar, göstərirəm avtomobil interyerini. Dəri üzlənib oturacaqlar, amma səliqəli üzlənib. Çox yaxşı vəziyyətdədir. Interyerini sizə təqdim edirəm. Səliqəlidir. Qapıların mebel işləmələrini görürsünüz. Zavod öz görünüşündədir. Düzdür, səliqə səhman yaradıblar, amma orijinal görüntüsünə ciddi bir xələl gətirmədən avtomobilə səliqə səhman yaradıblar. Baxın, telefonunu görürsünüz. 600-un öz orijinal telefonu buradadır. Funksiyaları o dövrün tam full komplektasiyası demək olar. Oturacaqların idarə olunmasıdır, hava yollarıdır, kondisionerin idarə olunmasıdır və s. Avtomobil həqiqətən də çox yaxşı vəziyyətdədir və buradakı kilometraja inansaq 165.450.000 kilometrdədir avtomobilin. Damı Alikantar üzdüyüblər damı, görürsünüz. Avtomobilin oturacaqları yaxşıdır, səliqəlidir. İndi qiymətini soruşacağım, görüm qiymətini neçə deyirlər. Səhv eləmirəmsə 20.000 dedi, 3.5 mühərrikdir yeri gəlmişkən. Qapı ağırdır, ha, fikir verirsiniz. Qapını yəni açıb örtmək, bilirsən ki, samballı maşın qapısı açıb örtürsən. Fikir verirsiniz, avtomobilin hər şey var. Arxa oturacaqlara kondisionerin giriş-çıxışı var, fikir verirsiniz. Yəni bu dəqiqə müasir avtomobillərin bir çoxunda hətta o funksiya yoxdur, amma o vaxtda almanlar onu düşünüblər, həmin o funksiyalarda əlavə ediblər. Yer gəlmişkən deyim ki, avtomobil təmiz memkadır, yəni almanlarındır. Avtomobilin qiyməti nə idi qardaş? 20.000 manat avtomobilin start qiymətidir. Mən 165.000 yürüyüş gördüm, orijinal yürüyüşdür. Sahibi siz olmuşsunuz, yoxsa başqa kimsə olub?
Qardaş deyir ki, ikinci sahibiyəm və 165 min orijinal yürüşdür. Yəni orada deyir, şey deyə bilmərsiniz ki, yəni bu yürüş belədir və s. Deyir, orijinal yürüşdür. 93-cü ildən indiyə qədər 165 min sürülməyi, nə bilim, məndə sual yaradır, amma sahibi deyirsə yəqin ki, elədir. Qardaş, avtomobildə qəza, dəyişən detal və s. Heç bir dəyişən detalı yoxdur. Rəng dəyən yerləri var da, yəqin ki, bir kosmetika olunub avtomobil. Qardaş deyir ki, avtomobil yüngül kosmetika olunubdur, sonra parlovka olunubdur, amma heç bir detal dəyişməyib, orijinal öz detallarıdır. Alanlar da var, maraqlananlar da var, daha doğrusu maraqlanırlar avtomobillə. Start qiyməti 20 min. 93-cü ilin Mercedes 600 və 3.5 mühərrik. Hərrəndik fırlandıq, gəldik. Yəni W210-ların, 230-ların, nə bilim, Çeşkaların, dörd gözlərin bazarına. Bu bazarda maşın çoxdur. Çeşka dörd göz bazarında maşın kifayət qədər çıxarılıbdır. Özünüz görürsünüz. Dizel işləyən var, xar. Bəsi görürsünüz də. Maraqlıdır, Çeşkaların qiymətini neçə deyirlər. Görək neçə. Salam neçə qardaş. Neçə deyirsiniz qaranı? 11.598-dir. Neçə motordur? 1.8 motordur. 1.8 mühərrikdir, 11.500-ə. Məncə yaxşıdır, əvvəlki bazarlara nisbətən. 11.000-ə bir Çeşka çəkmişəmsə, bu oradan möcüzədir. 11.500-ə maraqlıdır. Nə qədər yürüyüşü var, soruşmaq heç çıxmasın. Düzdür, soruşmaq yaxşı çıxmır. Çeşkadan yürüyüş soruşmazlar, 309 min. 11.500-ə deyirsiniz, 1.8 mühərrik. 1.8 mühərrik 11.500-ə. Qardaş, siz neçə deyirsiniz, bazar olsun? 99'dir, 1.8. 1.8, siz neçə deyirsiniz? 11.500. Bu qardaş da 11.500-ə deyir. Bu da 99-cu ilin və 1.8 mühərrikdir. Avtomobil sərgəlidir. Yəni 11.500-ə əvvəlki bazarlarda 1.8 mühərrik C-klasslar çəkirdi. Mən onların qiyməti 14-15 min. İndi maraqlıdır ki, qiyməti normaldır. Yəni 11.500-ə təqdim edir qardaş. 500 min gelir kardeş. 500 min deyirlər, Çeşkadan yürüyüş soruşmazlar. Qardaş yürüyüşün deyirəm ki, bu maşınlardan yürüyüş soruşmazlar. Bu maşınlar sözün demiş maşınlardır, bu bəlli məsələdir. Ona görə də dəyən yeri, dəyişən detalı var, yoxsa yoxdur. Heç bir detal dəyişməyibdir. 11.500 manatda qiyməti var, dəyərli izləyicilər. Belə. Bu C-klasslar 98-ci ilindir, 2 mühərrikdir. 13.500-ə də qardaş deyir ki, bu maşını verərəm. 13.500-ə də budur. 2 mühərrik C-klass. Bu qardaş da deyir ki, mənim də maşınım 99-cu ildir, 2 mühərrikdir və 13.500-ə də mən satıram. Zavod maşını, barmaq qədər vuruğu. Deyir, zavod maşındır. 99-cu il olmasına baxmayaraq heç bir detal deyir, dəyişməyib. Belə. Qardaş səndən zarafat edir. 2 mühərrikdir. Neçə deyirsiniz qardaş dediniz? 13 yarıma. 13 yarıma. Yağ alıcı olsa indirim eləyər. Bu Çeşkanda 13 yarıma deyir qardaş. Belə. Ambiyans çıxılar 8-dən orijinal kalıntalar var. Belə bir Toyota Prius 20 Kuzo var. Görüntüsü yaxşıdır, sərgəlidir. Avtomobilə əl gəzdiriblər. Sərgəli vitfasonu var. Avtomobil 14.500-ə. Yadınızdadır, bu avtomobillər taksidən yığışdırılanda hər kəs hay şüvənə düşdü ki, sataq əlimizdə qalacaq. Nə bilim 6-7 minə satan da olurdu bu avtomobilləri. Amma indi görürsünüz, zamanla bu avtomobillər bazardakı o öz yerini, o öz qiymətini, o öz yerini yenidən tutdu, yenidən qayıtdı həminki qiymətinə. İnteryeri yaxşıdır, sərgəlidir, salafanlayıb eləyiblər ki, yəni təzə kimi görsənməsi üçün yəqin ki, müştəriyə görə belə eləyiblər ki, müştəri gəlsin. 14.500 manatda avtomobilin start qiymətidir, qardaş deyir. Daha bir crossover var qarşımızda, Amerika bazarı üçün Chevrolet Trax 1.4 turbo mühərrikdir. 17.500 manata deyir qardaş bu avtomobili. 150 min mildə yürüyüşdədir. Chevrolet Trax 17.500 manata. Crossover. Yəni SUV görüntüsü olsa da avtomobil tam crossoverdir. Maraqlı görünüşü var. Qiyməti də pis deyil. 2019-cu ildir. 17.800-ə deyirmiş qardaş. 17.500-ə yox. 2019-cu il Chevrolet Trax 17.800 manata. 130 min mildir də. 130 min mildə olan
Hyundai Elantra var Amerika bazarı üçün. Avtomobil 2015-ci ildir. İndi vizual görünüşünü təqdim edirəm. Qardaş deyir ki, VIN kodu tərtəmizdir, 100% deyir avtomobil vuruqsuz, udarsız, qəzasız gəlibdir Bakıya. Yəni məlumdur ki, bu avtomobillər Amerikadan gələndə əksəriyyətlə qəza ilə gəlir. Ona görə də qardaş onu xüsusi olaraq vurğulayır ki, avtomobilin vuruqsuz gəlib. İndi interyerini sizə təqdim edəcəm. İnteryerini sizə göstərirəm. Avtomobil sadə komplektasiyadır deyərdim. Bəli, sadə komplektasiyadır. Tam bir sadə komplektasiyadır. Böyük monitor qoyublar. Avtomobildə sükan plan, ümumiyyətlə interyeri səliqəli vəziyyətdədir. Çox şey danışmağa ehtiyac yoxdur. Rəngi əla vəziyyətdədir avtomobilin. Çox qəşəng rəngi var. Neçə deyirsiniz qardaş? 19.800 manata deyir qardaş. 2015-ci ilin Hyundai Elantrası Amerika bazarı üçün. Dəyərli izləyicilər, 2015-ci ilin Kia Rio'su var. Tam sadə komplektasiyadır. Amerika bazarı üçün nəzərdə tutulan avtomobildir. 2015-ci ildir qardaş dedi və 15.800 manata deyir. Bu avtomobillər Amerika bazarı üçün olan bu avtomobillerin Amerika bazarı üçün olanları 1.6 GDI motorla gəlir. Koreya bazarı üçün və servislərdə 1.4 Dodge mühərriklə gəlir. Ona görə də onu demək istəyirəm ki, bu avtomobil Amerika olduğuna görə 1.6 GDI-dir və qiyməti də 15.800-dür, 15.500 dedi verərəm. Avtomobilin də 160.000 mildə yürüyüşü var deyir. Bir nəfər yazmışdı ki, bizə Chevrolet Malibu çək. Hətta sual vermişdi ki, 16, 17, 18 minə qədər mən Malibu ala bilərəmmi? Texpasport təmiz 18-dir. Bu tam neçənci ildir? Texpasport təmiz 18-dir. 18-dir. Yox, qiymət olaraq dedi ki, 16, 17 minə, 18 minə qədər mən 18 Malibu minə tapa deyirəm. bilərəm. Bəli, bəli. 18 minə deyirsiniz. Bəli, bəli. 18 minə deyirsinizsə, yekun olaraq neçə verərsiniz? 17 yarıma Real verərsiniz. 17 yarıma verərəm. Görürsünüz, əziz izləyicilər, Motor, 17 korobka, yarıma kredi ala bilərsiniz Chevrolet Malibunu. Bax, açarsız daxil olması var. Avtomobil orta komplektasiyadır deyək, tam full komplektasiya deyil. İnteryerini göstərirəm sizə, böyük monitordur, çünki lük yoxdur avtomobildə, onu görmədim. Bunun, qardaş hara getdi? Qardaş, bunun VIN kodu necədir, yaxşıdır yoxsa yox? Kodu nə idi bunun? Qardaş kodu vuruqsuzdur qardaş. Ha, vuruqsuz VIN kodla gəldi qardaş deyir. İnteryerini sizə təqdim edirəm, bu tərəfdən də göstərirəm sizə. Sərgəli maşındır, sərgəli vəziyyətdədir. Pulunuz varsa 17.500-ə tapıb almaq olar belə yaxşı vəziyyətdə. Yer gəlmişdən yürüyüşü də 151 min gördüm deyəsən. 151 min mildir yoxsa kilometrdir? Kilometr. 151 min kilometrdə yürüyüşü var dəyərli izləyicilər. Chevrolet Malibu və yaxşı vəziyyətdədir. Görünüşü də yaxşıdır. Rəngi də əladır və fərqli bir rəngi var. Tam tünd göy də demək olmur. Biraz maraqlı bir rəngi var. Belə 1.5 turbodur da bunlar. Bəli, bəli, bəli. 1.5 turbo. Dəyərli izləyicilər, 2013-cü ilin servis Hyundai Accent'i var. 16.700 manata deyir qardaş. Deyir servisli polnu fulldur, elə deyir. Amma bunun lükü hanı sual olur. Düzdür, açarsız daxil olması var. Polnu full deməyək də, buna deyək premium, yəni parça salondur, orta komplektasiya deyək. Bəli. Maşın sərgəli vəziyyətdədir. Hyundai Accent'dir, servisdir. Qardaş, qəzası vuruğu, dəyişən detalı heç bir şey yoxdur. Start qiyməti neçə dediniz? 16.700 manat start qiymətidir, servisli qardaş deyir. Yenə də göstərirəm, açarsız daxil olması. Görürsünüz. Yürüyüşü də ki 148.373 yürüyüşü var. 148.000 yürüyüşdədir avtomobil. Bu avtomobil Ford Fusion 2017-ci ildir. 1.5'dir. 1.5 mühərrikdir. Qardaş deyir ki, avtomobil Amerikadan qəzasız gəlibdir. Hətta deyir, rəng deyən yeri yoxdur. Yəni, zavod öz rəngidir üstündə avtomobilin. Neçə deyirsiniz qardaş? 18.000 manat da start qiymətidir. Avtomobil 1.5 olduğuna görə, çünki bax gördünüz, mən sizə 2 titanium çəkmişdim, qiyməti 23.000 deyirdi. Bu avtomobillər 1.5'lər yəni belə əl çatan qiymətədir. Görürsünüz avtomobilin interyerini yaxşı vəziyyətdədir. Yəni krem rəngi interyeri var. Oturacaqlar və dəridir. Start stopu var, böyük monitoru var. Lip stoplara qədər avtomobildə hər şey var. Görürsünüz, lip stoplara qədər var avtomobildə. Qiyməti də ki, yaxşıdır məncə, maraqlıdır. Rəngi də əladır. Görürsünüz, Ford Fusion. Qarşımızda Şanqan A06 var. Avtomobil
30 min yürüşdədir. Qardaş gətirib satmağa. Maraqlı görünüş verib avtomobilə, fikir verirsinizsə. Yəni periodok tam olaraq endirilib. Təkərlərin və ümumi vəziyyətin görünüşünə baxanda görmək olur ki, avtomobil sport görünüş veriblər avtomobilə. Burada spoilerlərinə qədər hər şeyə əl gəzdirilibdir. Avtomobil səliqəli vəziyyətdədir və ilkin ödənişlə, yəni kreditlə də almaq olar deyir qardaş. Amma nəqd almaq istəyənlər üçün 38.500 manat dedi. Qardaş, neçənci ildir dedin? 2023-cü ildə ili var. 2023-cü il. Belə, 30 min yürüşdədir. Qardaşlar, deməli bir 2010-cu ilin orijinal yürüşlə, qardaşın öz dediyinə görə 93 min orijinal yürüşdə 2010-cu ilin servis Nissan Sunnisini tapmışam. 14.700 manata deyir bu Sunnini. Maraqlıdır. İlinə və yürüşünə görə maraqlıdır. Klassikdir. Sunni. İnteryerini göstərəcəm sizə. Çox sərgəli interyeri var, krem rəngində. Yəni ki, siz interyeri əla vəziyyətdədir. Göstərim təkrar olaraq interyerini. 93 min qardaş deyir, orijinal yürüşdür. Nə qədərdir? Mühərrik nə qədər bunda? 1.4 1.3 servisdir. 1.3 servisdir qardaş deyir. Göstərəcək. Həqiqətən də səliqəli maşındır, servisdir. Hər şey əla vəziyyətdədir. Qardaş 14.700 dedizə. 14.700 manat. Qardaş dedi ki 14.700 manat. İndi mühərrikxanasını da açır göstərəcək bizə. Göstərək mühərrikxanasında. Səliqəli maşında həqiqətən də razı bilinir. Vuruğu qəzası yəqin ki olmayıbdır deyir qardaşlar, heç bir vuruğu olmayıb. Lanjuron bak kabinləri sizə göstərirəm. Lanjuron bak kabinləri göstərirəm. Görürsünüz, avtomobil çox səliqəlidir həqiqətən də. Belə, yəni yaxşı sahne axtaranlar üçün yaxşı maşındır deyərdi. Həqiqətən də bu maşınlar, yəni ki çox dözümlü maşınlardır. Bazarda öz sözünü deyib və indinin özündə də bu maşının həvəskarları var. Yəni dözümlülüyünə görə bu maşına üstünlük verənlər demək olar ki, bazarda çoxdur. Bazarda isə Sunni, belə yaxşı vəziyyətdə Sunni tapmaq o qədər də asan məsələ deyil. Start qiyməti 14.700 dedik və qardaş deyir ki, götürən olsa, yəqin ki, orada razılaşmaq olar. Qardaşlar, benimlə qarşımızda Toyota Corolla var. Avropa maşınıdır, Avropadan gətirilmiş avtomobildir. Yəni, nə Koreya deyil, nə servis deyil. İndi qardaşdan soruşmaq istəyirəm, neçənci ildir? 2011-ci ildir. Nə qədər yürüş gedib? 320 mindir, ya 310 min. Yürüşü gedib, 2011-ci ildir. Qəzası, vuruğu, yoxdur, heç bir şey yoxdur. Bu ferində vuruğu var idi, onu da təmir elətdirmişik. Yürüşün dediniz nə qədər? 320 mindir. 320 min yürüşü var. Deməli, taksidə sürülən maşın deyil. Taksidə sürülən maşın deyil, qardaş deyir. Dəyişən detal falan olmayıbdır. Avtomobil start qiyməti neçədir, qardaş? Son qiymət 17 min verilir, nömrəsiz verilir. Nömrəsiz satılır avtomobil. Son qiymət də 17 mindir. Avtomobil deyir ki, nömrəsiz satacam, satası olsam. İnteryerini də sizə göstərəcəm, dəyərli izləyicilər. Baxın, Corolla tez-tez soruşursunuz çünki. Avtomobil interyerini də təqdim edirəm sizə. İnteryerində çox şey danışmağa ehtiyac yoxdur. Android monitor qoyublar avtomobilə. Parça salonda sadə komplektasiyadır. Belə maraqlı bir maşın var qarşımızda. Opel Astra 2016-cı il dediniz, 2017-ci ildir. Avtomobil hatchbackdir. 2023-cü il alışdı deyir. 2023-də alınıbdır, amma avtomobil 2017-ci ildir. İnteryerini göstərmək istəyirəm. Avtomobilə daxil olaraq interyerini təqdim edirəm sizə. Baxın. Opel Astra, Alman keyfiyyəti, böyük monitoru var. Start-stop deyil, tam sadə komplektasiyada deyil deyərdim. Orta komplektasiyadır. Avtomobil oturacaqları sadəcə parçadır. Böyük monitoru var. Kruz kontrolundan tutmuş, yəni ki, multi-şükandır qarşımızda. Avtomobil klimat kontroldur, bəli. Kruz kontrolunu dedim sizə, lüku var. Bu isə deməkdir ki, avtomobil orta komplektasiyadır, tam sadə komplektasiya deyil. Rəngi maraqlıdır xanımlar üçün, yəni hissi olaraq bu avtomobilin alıb sürmək məncə daha uyğun olar. Çünki bu rəngin həvəskarları var. Səliqəlidir salonu, yaxşıdır salonu. Yeri gəlmişkən, bayaq dediyim kimi avtomobil hatchbackdir. Opel Astra tam Almandır deyək. Neçə deyirsiniz qardaş, qiyməti nədir?
17.000 manat. Mühərriki nə idi? 1.4 turbo. 1.4 turbodur və nə qədər yürüyüşü var avtomobilin? 54.000 də orijinal yürüyüşü var. 1.4 turbo. Göstərirəm yenidən sizə. Görürsünüz, Bluetooth falan var. İnteryer də əla vəziyyətdədir. Tam göstərirəm sizə. Opel Astra. K5 var. Başqa sözlə Kia Optima var. 2018-ci ildir. Amerika bazarı üçündür avtomobil. Avtomobilin mühərriki nədir qardaş? Neçə mühərrikdir? 1.6 turbodur. 1.6 turbo benzindir. Avtomobilin vuruğu, qəzası Amerikada nə ilə gəlibdir? Təmizdir qardaş deyir. İlin dedik və yürüyüşü nə qədərdir? Nə qədər? Hə, baxarıq, indi baxarıq. Göstərəcəm indi yürüyüşünü sizə. Neçə deyirsiniz? Start qiyməti nədir? Yer gəlmişkən 22,5-dır start qiyməti. Oturacaqların elektron idarə olunmasıdır, böyük monitordur, start stopdur, belə klimat kontrol var, cruise kontrol var, adaptiv cruise kontrol deyək. Avtomobildə yəni sağdan, soldan gələn hər hansı təhlükəni bildirən belə deyək, funksiyası var, zolaq tanıması var. Avtomobil tam full komplektasiyadan bir balaca bir-iki detalı ilə, bir-iki funksiyasının çatışmazlığı ilə fərqlənir. Görürsünüz, arxa oturacaqlar da əla vəziyyətdədir. Burada kondisionerin arxa tərəfə vurulması və oturacaqların dərisi yaxşıdır, didilməyib, sökülməyib, görürsünüz vəziyyəti. Səliqəli maşındır həqiqətən də. Qardaş da deyir ki, həm də Amerikadan gələndə hər hansı bir vuruğu, zədəsi olmayıbdır. Yürüyüşünü də sizə təqdim edirəm. Deməli, avtomobilin yürüyüşünü görürsünüz. 49 min mildir, mil. 84 min mil yürüyüşü var avtomobilin. Neçə dediniz? Deməli, avtomobilin də start qiyməti 22.500 manatdır. Maraqlanmaq istəyənlər, almaq istəyənlər mənim özümlə əlaqə saxlaya bilər. Yəni, şərh bölməsində yazsa kifayət edəcək. Avtomobil sahibi ilə sizi əlaqələndirərəm və avtomobilə baxıb, danışıb, qiymətləşib götürə bilərsiniz. Bəli, dəyərli izləyicilər, deməli gəzirik və bazarda demək olar ki, normal qiymətə, normal vəziyyətə nə maşın varsa, çəkib sizə göstərmək istədim. Bazarda alqı-satqı demək olar yoxdur. Yəni, mövcud vəziyyətə görədir, nəyə görədir bilmirəm. Bazarda həqiqətən də alqı-satqı sıfırdır. Çox az maşın var, amma bu azlığın qarşısında alqı-satqı da demək olar ki, yoxdur. Qiymətlər də gördünüz nə yerdədir. Real qiymətlərdə sizə təqdim elədim. İndi isə bazardan yavaş-yavaş çıxmaqdır niyyətim. Çünki görürsünüz, bazarda demək olar ki, heç nə yoxdur. Tam boşluqdur, tam boşluq hökm sürür. Və avtomobillərin itmiş avtomobil nömrələri ilə də bağlı bizi izləmədə qalın. Maraqlı bir video paylaşacağım. Qanundan sizə danışacağıq. Avtomobilimizin dövlət qeydiyyat nişanı itibsə, nə etmək lazımdır, nətər eləmək lazımdır ki, həmin o dövlət qeydiyyat nişanını siz əldə eləyə biləsiniz. Belə, özünüzü gözləyin, özünüzə yaxşı baxın, bizi izləmədə qalın və maraqlı videolarımız gələcək. Hələlik sağ olun, özünüzə yaxşı baxın, biz getdik.